Salam əziz şagirdlər, hörmətli Binokul kanalının izləyiciləri. Dövlət İmtihan Mərkəzinin hazırladığı fizika yeni test toplusundan elektrik tutumu, elektrik sahəsinin enerjisi mövzusuna aid test tapşıran izahını son bölümünü təqdim edirəm. Belə adlanır, kondensat ardıcıl və paralel birləşdirməsi. Abunə olmağı və fikirlərinizi bildirməyi unutmayın. Birinci test tapşırığını görürsünüz sxemanı. Tutumları C1 bərabərdir 10 pikofarad, C2 bərabərdir 20 pikofarad və C3 bərabərdir 30 pikofarad olan 3 kondensator qoşmuş sxemanı görürüz. Mən sxemanın özünü çəkməyəcəm. Onu hansı sxemayla əvəz etmək olar, onu çəkəcəm indi. Deməli, birinci o C3 kondensator oldu kimi qalır. Digər iki kondensator paraleldir. O paralel iki kondensatoru bir dənə kondensatoruna əvəz edəcəm. Və bu sxemaları çəkməyi bacarmalısınız, yoxsa bu test tapşırığını yaza bilməlisiniz. Deməli, burada C1 və C2 kondensatorları paralel olduğundan bir dənə kondensatoruna əvəz elədim və bilməlisiniz ki, bir dənə C2 deməyim, C kondensatoru adlandırın bunu. Bunun tutumu olacaq deməli, paralel birləşmədə ümumi tutum biliriz ki, toplanır. C bərabərdir C1 üstəgəl C2. C1 10 pikofarad, C2 20 pikofarad olduğundan bunların cəmi olacaq 30 pikofarad. İndi bu ikisini də bir dənə kondensatorla əvəz edəcəm. Onun tutumu ardıcıl birləşmədə bilirsiniz ki, tutumlar da eğer her birin kondensator tutumları beraberse ümumi tutum C bölünsün 2 ile hesablanacak. 2 ile kondensator tutumları beraberdir. Ona göre ardıcıl birleşmede 30 bölünsün 2 yani 15 pikofarad olacak bu test tapşırığının cevabı. 15 demeli A variantı bir nömrəli testin cevabı. Sonra 2, 3, 4 bunlar nəzəri hissədən bilməli olduğunuz testlərdir. 6 nömrəli test tapışına baxaq. 2 kondensator ardıcıl birləşdirilmişdir. Bateriyanın ümumi elektrik tutumu C-yə. Birinci kondensator elektrik tutumu C1. İkinci kondensator elektrik tutumu hansı ifadəyə təyin olunur? Biliriz ki, ardıcıl birləşmədə kondensatorun ümumi tutumu ayrı-ayrı kondensatorun tutumlarının tərs qiymətləri cəminə bərabərdir. Deməli, kondensatorun ümumi tutumunun tərs qiyməti ayrı-ayrı kondensator tutumlarının tərs qiymətləri cəminə bərabər. Bizdən ikinci kondensatorun elektrik tutumu soruşur. Bunu belə yazırıq. 1 bölünsün C, çıxaq 1 bölünsün C1 bərabər. C2. Bunlar ortak məxrəci gətirsək, C vursun C1, surətdə də C1 çıxılsın C, bərabər 1 bölünsün C2. Hər iki bərabərini sol və sağ tərəfinin tərsini çevirsək, C2 bərabərdir C1 bölünsün C1 çıxılsın C olacaq. Bu da doğru cavab B variantı. Sonra 7 nömrəli test tapşırığı buna uyğun olduğundan 8 nömrəli testə baxaq. Kondensator yükləri arasında hansı münasibət doğrudur? Yəni 2 dənə kondensatordur. Bunu əslində çəkməyə vaxt aparmaya ehtiyac yox idi. Çünki bunlar ardıcıl birləşib. Birinin tutumu C-dir, digərinin tutumu 4C-dir. Yükü və cəryan şiddətini suya bənzədirlər. Yükü və cəryan şiddətini suya bənzədirlər.
Yani buradan bu buradan ne kadar yük akırsa diğer kondensatordan o kadar yük akacak ardıcıl birleşmede. Yani cereyan şiddeti ve yük aynı olduğundan tutumlar farklı olsa da Q1 beraberdir Q2 olacak. Bunu Q1 bu Q2 olarsa bunlar demeli beraber olacak. Doğru cevap D variantı 8 nömrəli testdə. 9 nömrəli testdə baxaq. 9 nömrəli testin baxan kimi siz onun paralel birləşmə olduğunu bilməlisiniz. C1 beraber 9C, C2 de beraberdir C. Kondensat yükleri arasında hansı münasibet doğrudur? Q beraber CU olduğundan, bu düzlüğe neyi müracaat edirik deyim ben size. Bu paralel birleşme olduğundan fikir verin. İki kola ayrılır, sonra yeniden birleşir. Böyle olanda bu paralel birleşme olur. Paralel birleşmede kollarda gerginlikler aynı olduğundan bu düzlüğe müracaat edip buradan da görür ki C ile düz mütenasibdir. Onda C1 kondensat tutumu 9 defa büyük olduğundan onun yükü de 9 defa büyük olacak. Demek Q1 beraber 9, Q2 olacak. Q1 beraberdir 9, Q2 o da 9'da biz Y variantında görürük. 10 nömrəli testə baxaq. 10 nömrəli testdə yenə paralel birləşmədir. Paralel birləşmədə deməli yuxarıda kondensatorun tutumu C0-dır. Amma digərində dielektrik daxil olub. Bilməlisiniz ki, müstəvi kondensatorun tutum düsturunu xatırlasa epsilon, epsilon 0 S bölünsün D. Kondensat tutumu dielektrik nüfuzluğuna düz mütenasib. Eğer ikinci kondensatın löpeleri arasında dielektrik daxil olursa onun tutumu epsilon dəfə deməli artıb. Bizden de soruşur ki, kondensat ümumi elektrik tutumu hansı ifadə ilə təyin olunur? Paralel birləşmə olduğundan C ümumi bərabərdir C1 üstə gəl C2. C1 C0-dır. C2 isə epsilon C0. Buradan da C0-ı mötərizə xaricə çıxarsaq 1 üstə gəl epsilon. Yəni 10 nömrəli testdə doğru cavab B variantı. Burada bəzi şagirdlər çaşırırlar. Vuruqların yerini dəyişəndə hasil dəyişməz. Sonra 11 nömrəli testdə baxaq. 11 nömrəli test tapşırığında kondensator ardıcıl birləşdirib. Birinci kondensat tutumu C0-dır, ikincininki dielektrik daxil olduğundan epsilon dəfə çox deyən epsilon C0 olacaq. Niyəsini bayaq dedim mən, müstəvi kondensator tutum düzlüyünə müraciət etsə görürsün ki, kondensat tutumu epsilondan düz mütənasibdir. Ümumi tutumu soruşur bizden, ardıcıl birləşmə olduğundan kondensatorlar ümumi tutumunun ters qiyməti bərabər ayrı-ayrı kondensatorun tutumunun ters qiymətləri cəminə. Bu da 1 bölünsün və ya onu belə də yaza bilərik, C bərabərdir C1, C2, məxrəcdə də C1 üstə gəl C2. C1 C0-dır, C2 də epsilon C0, məxrəcdə də 0 üstə gəl epsilon C0, məxrəcdə C0-ı mötərizə xaricə çıxartsaq 1 üstə gəl epsilon, surətdə də epsilon C0 sıfır kvadratı olacaq. Bunlar ixtisar gedər. Epsilon, epsilon üstə gəl 1.
Burada c kvadrat 1'i ixtisar gedir, 1'i burada kalır. Epsilon c0 surətdə, məxrəcdə də epsilon üstə gəl 1, yəni 11'də doğru cevap oldu A variantı. 12 nömrəli testə baxaq. Elektrik tutumu eyni olan 3 kondensator ardıcıl birləşmişdir. Kondensatorlar paralel birləşdirsə, bateriyanın elektrik tutumu necə dəyişər? C ümumi 1 yazaq. Demək, əvvəlcə. Demək, C-ləri eyni olan 3 kondensator ardıcıl birləşibsə, ümumi tutum ardıcıl C bölünsün 3 olacaq. Həmin kondensatorları biz paralel birləşdirsə, ümumi tutum olacaq 3C. Onda kondensator paralel birləşdirsə, bateriyanın elektrik tutumu necə dəyişər sualı qoyulub. C ümumi 1 bölünsün C ümumi 2. O da bərabər C bölünsün 3. Bu da bölmə tərs də vurmaya gələr. 1 bölünsün 3C. C-lər ixtisar getdi. 9'da 1. Demek, paralel birləşəndə kondensatorun ümumi tutumu 9 dəfə artar. Yəni doğru cavab 12'də olacaq B variantı. 13 nömrəli testə baxaq. Kondensatorun ümumi elektrik tutumunu hesablayın. İndi mən o sxemanı dəyişdirəcəm. Geri verin. Burada görürsünüz ki, iki dənə kondensator ardıcıl birləşib. Onları ümumi tutumunu hesablayıb bir dənə kondensatorla əvəz edəcəm və burada da yenə bir dənə kondensatorla əvəz edəcəm. Bunları siz də bacarmalısınız. Demək, C1 və C2 kondensatorların ümumi tutumu C bərabərdir. C1 vurulsun C2, yəni 20 vurulsun 30, məxrəcdə də onların cəmi. Bu da eləyər 12. Deməli, bu oldu 12 mikroaparat. Burada da 10, üzülsən, burada bir dənə idi, 18-di bu da. İndi bunları bir dənə kondensatoruna əvəz eləmək olur. Amma ümumi tutumu nəyə bərabərdir? 12 üstə gəl 18. Yəni 30 mikrofarad olacaq. 30 mikrofarad 13-də doğru cavab olur B variantı. Sonra baxaq biz 14 nömrəli test tapşırığına. Eyni tutuma malik olan bir neçə kondensatoru paralel birləşdirdikdə ümumi elektrik tutumu 64 mikrofaraddır. Mən bir neçə dənə, bayaqki testlərin birində say verilmişdi, burada say verilməyib. Paralel birləşmədə C ümumi bərabər N vurulsun C, o da verilib bizə 64 mikrofarad. Mikronu yazmıram, vahidənlik. Ardıcıl birləşdirdikdə isə C ümumi, buna paralel yazaq, buna ardıcıl olacaq, C bölünsün N. Burada isə 4 mikrofaraddır. İndi biz buradan C-ni tapıq, C bərabərdir, 4 N yazıb. Burada nəzərə alsaq, C-ni yerinə 4 N, N vurulsun 4 N bərabərdir 64. N kvadratı bərabər 16, N də bərabər olacaq 4. Deməli 4 dənəymiş sayı, o da C variantı 14. On beş nömrəli test 14-də uyğun olduğundan 16 nömrəli testə baxaq. Eyni tutma malik 5 kondensator paralel birləşdikdə ümumi elektrik tutumu 100 mikrofarad olmuşdur. Paralel birləşmədə ümumi tutum dedik ki, bir dənə kondensator tutumunu vururuq sayına. Burada deməli 5 dənə kondensator olduğundan
5C olacak. O da bize verilip 100 mikrofarad. Buradan da C beraber 100'ü 5'e bölünce 20 mikrofarad olacak. Bir kondensatörün elektrik tutumu. Bu ardıcıl birleşmede üyüme elektrik tutumu ise ardıcıl birleşmede üyüme tutum, ardıcıl birleşmede üyüme tutum, bir tane kondensatörün tutumu bölünsün sayı. Yani bizim testimizde 20 bölünsün 5, o da olacak 4 mikrofarad. Yani doğru cevap 16'da Y variantı. 17 nömrəli test tapışına baxaq. Ardıcıl birləşdirilmiş iki kondensator ümumi elektrik tutumu 2 mikrofarad. İki kondensator ardıcıl birləşibsə ümumi tutumu C ümumi bərabər C1 vurulsun C2 məxrəcdə C1 üstə gəl C2. İndi bizdə burada ardıcıl ümumi tutum verilib 2-yə bərabərdir. Mikrofaradı yazmıram. Sonra birinin elektrik tutumu da verilib 3 mikrofaraddır. Vurulsun C2. 3 üstə gəl C2. Buradan da biz hesablamalar aparsaq 6 üstə gəl 2 C2, o da bərabər 3 C2. Buradan da C2 bərabərdir 6 pikofarad olacaq ki, doğru cavab 17-də B variantı. 18 nömrəli testə baxaq. Kondensatorlar bateriyası ümumi elektrik tutumunun hesablanması tələb olunur. Burada 10 mikrofarad, 20 mikrofarad. Bunlar paralel olduğundan onların ümumi tutumu, yəni C1 və C2 paralel olduğundan ümumi tutum onların tutumları cəminə bərabərdir. 10 ilə 20-ni topluyuruq, olacaq 30 mikrofarad. İndi isə 2 dənə kondensator tutumları bərabər olan. Bu da 30 mikrofaraddır, bu da 30 mikrofarad. Ardıcıl birləşmədə əgər tutumlar bərabərsə, C ümumi, C bölünsün 2-dir. Yəni 30 bölünsün 2, o da 15 mikrofarad. Doğru cavab 18-də olur Y variantı. 19 nömrəli test tapşırığı. Sual belə qoyulub. Göstərilən sxemlərdən hansında kondensatorlar bateriyası elektrik tutumu ən böyükdür? Mən burada 5 variant verilib deməli. Bilməliyik ki, kondensatorların tutumları eynidirsə, paralel birləşdirəndə toplandığından onda həmin dövrənin ümumi tutumu ən böyük olacaq. Burada da görürük ki, D variantında 4-ü də paraleldir. Ona görə də ümumi tutum D variantında ən böyük olacaq. 20-də bunun dərsdə ən kiçiyi soruşun, özünüz baxarsınız. 21 nömrəli test tapışına baxaq. İkinci sxemdəki kondensator bateriyasının tutumunun birinci sxemdəki kondensator bateriyasının tutumuna olan nisbətini soruşun. C ümumi 2 bölünsün C ümumi 1. Bunu tapmalıyıq biz. İndi sxemaya diqqətlə baxsanız siz, deməli, burada birinci sxemada 3 dənə kondensator ardıcıl birləşib. Birinci sxemanın ümumi tutumu C bölünsün 3 olacaq. İkinci sxemada isə yuxarıda X-i bir-birinə ardıcıl ümumi tutum C bölünsün 2. Aşağıdakı 2 dənə kondensator ardıcıl onların da tutumu C bölünsün 2 və bunlar
paralel olacak birbirine, demek tutumları, fikrin böyle bir schema olacak orada. İkinci schema. Bunun tutumu C Bönski, bu tutum C Bönski, ama bunlar paralel olduğuna ümitim bunların cemle beraberdir. Yani olacak C. Bu da beraberdi. Tersi vurmayı geçen de doğru cevap 3, yani D variantı olacak bizim bir numaralı testte. 22 buna uygun olduğundan 23'e bakak. 2 müstabi hava kondensatörün menbeye ardıcıl koşulmuştur. Koşak. Değil mi? Hava kondensatörü demek, hava kondensatörünün löpeleri arasındaki havadır, mühit. Havanın da diyelektrik nüfuzluğu 1 kabul olunur. 2 müstabi hava kondensatörün menbeye ardıcıl koşmuştur. Koştuk. Löpelerin sahileri S1 beraber 3S2. Bu S2 olsun. Bu ise S1 beraberdir 3S2. Ve D2 beraberdir, D1 olsun, löpeler arasındaki bu mesafe. D2 beraberdir 2D1. Kondensatörün löpelerindeki gerginlikleri arasındaki doğru münasebet hansıdır sualı koyulur. Demek gerginlikleri arasındaki münasebeti soruşur bizden. Tutum düsturundan bilirik ki U beraberdir Q bölünsün C. Ardıcıl birleşmedir bu kondensatörler. U C ile ters mütenasip. Yani hansı kondensatör tutum büyükse da gerginlik az olacak. Löpeler arasında gerginlik az olacak. Onda bunların tutumları arasındaki fergi ve yani müqayisə eləyək. C1 beraberdir epsilon 0 S1 bölünsün D1. C2 beraberdir epsilon 0 S2 bölünsün D2. Bu da beraberdir. Verilənləri yerin nəzərə alaq. Epsilon, burada epsilon yazdım çünkü hava olduğuna bunun epsilon 1'di, epsilon 0, S1'in yerine yazılır 3S2, D1 oldu kimi kalır, burada da 1 yazılır epsilon yerine, epsilon 0, S2 oldu kimi kalır ama D2'nin yerine yazılır 2D1. Bunları tərəf tərəfə bölsək, yani C1 bölünsün C2 beraberdir. Epsilon 0'lar ixtisar gedecek. S2'ler ixtisar gedir. D1'ler ixtisar gedir. Tersi de vurmaya geçen de burada nisbət olacak 6. Yani C1 beraber 6 C2. Yani birinci kondensatörün tutumu ikinciden 6 dəfə büyüktü. Gerginlikle tutum ters mütenasip olduğundan onda U2 beraberdir 6 U1 olacak ki bu da bakalım hansı variantdadır 23'de U2 beraberdir 6 U1 C variantı. ...25 nömrəli test tapışına bakalım. Kondensatorun yükleri arasında hansı münasibiyet doğrudur? Bu mənbədir. Burada gördüğünüz bu mənbədir. Demek buradan gələn cəryan sola da sağa da axa bilər. Veya yük C1 kondensator tərəfdə C2 kondensator tərəfdə yönelə bilər. Veya buradan gəlirsə qol
burada budaklanma olduğundan belə də gələ bilir, belə də gələ bilir. Yəni burada düyüm var. Düyüm varsa orada budaklanma var. Düyüm varsa o ardıcıl deyil, paralel birləşmədir deməli. Ona görə də yüklər sahnesi münasibət doğrudur deyəndə buna paralel birləşdiyindən yük tutumla düz mütənasibdir. Q bərabərdir C, U düsturuna görə paralel bir U konstantdır. Q, C ilə düz mütənasibdir. C2 kondensatorun tutumu 4 dəfə böyük olduğundan C1 kondensatorun, onda onun yükü də 4 dəfə böyük olacaq. Yəni Q2 bərabərdir 4 Q1. Q2 bərabərdir 4 Q1, bu da 25 deməli doğru cavab A variantı. 26. 26 nömrəli test tapşırığına şagirdlərinizin çoxusu paralel birləşmə kimi baxır. Amma elə deyil, fikir verin. Buradan gələn yük heç budaqlanma olmadan belə axır. C1 kondensatorundan belə budaqlanma olmadığı üçün bu ardıcıl birləşmədir. Ardıcıl birləşmədə yüklər eynidir. Yəni Q1 bərabərdir Q2. Doğru cavab 26-da olacaq A variantı. 27 nömrəli testə baxaq. Sabit gərginlik mənbəyini kondensatorlar bateriyası hansı nöqtələrinə qoşsaq toplanan yükün miqdarı ən böyük olar. Bu ardıcıl birləşmə olduğundan gərginlik bayaqdı ki biz Q bölünsün C, yəni gərginlik tutumla tərs mütənasibdir. Ardıcıl birləşmədə nə qədər çox kondensator qoşsaq, tutum o qədər azalar. Ona görə də şəkilə diqqətlə baxsanız, burada əgər biz 1 ilə 4 nöqtələrini birləşdirsək, onda 3 kondensator üçün də qoşmuş oluruq. Onda tutum C bölünsün 3 olacaq. Yəni ən az olacaq. Onda gərginlik ən böyük olacaq. Bizdən də toplanan yükün üz istəyəm. Burada elə bildim gərginliyi soruşur. Burada yükün miqdarı ən böyük olur soruşur. Yükün miqdarı ən böyük olar deyir. Yükün miqdarı tutum çox olmalıdır da. Onda biz nə qədər kondensator ardıcı birləşmədə az qoşsaq, tutum böyük olar. Onda yük də böyük olar. Yəni biz belə yox, Q bərabərdir CU. Q, C ilə düz mütənasib belə yanaşırıq. Onda 1 və 2 nöqtələrinə qoşsaq, onda tutum böyük olacaq, onda yük də böyük olacaq, ən böyük olacaq daha doğrusu C variantı. 28 nömrəli test, 27-də biraz qarışıq izahat verdim, 28, çünki gərginliklə yükü qarışdırdıq burada, testin sualını düzgün oxumamışdı. 28, sabit gərginlik mənbəyini kondensatorlar bateriyası hansı nöqtələrə qoşsaq, toplanan yükün miqdarı ən kiçik olar. Bayaq dediyim kimi, yəni izahatı düz vermişdim, burada kondensator nə qədər çox qoşsaq, tutum ən kiçik olacaq. Məsələn, belə deyək də, 1 ilə 2 nöqtələrinə qoşsaq, onda tutum C olacaq. 1 ilə 3-ə qoşsaq, tutum C bölünsün 2. 1 ilə 4-ə qoşsaq, tutum C bölünsün 3 olacaq. Tutum kiçikdirsə, demək, yük də az toplanacaq, ən kiçik olacaq. 1, 3, 1, 4, yəni 28-də olacaq C variantı. 29 nömrəli testə baxaq. Kondensatorlardakı gərginliklər hansı münasibət doğrudur. Burada görürsünüz ki, yük gəlir, belə də axa bilər, belə də axa bilər. Demək, burada budaqlanma var. Budaqlanma varsa, demək, bu kondensatorlar paralel birləşib. Paralel birləşmədə qollarda gərginliklər eyni olur. Yəni, U1 bərabərdir U2. Bu cavabı da görürük biz C variantında. 30 nömrəli testə baxaq. Kondensator gərginliklər hansı münasibət doğrudur? C1 və C2 kondensatorlar ardıcıl birləşib. Ardıcıl birləşmədə
gerginlik tutumla ters mütenasibdi bu düstüre göre. Onda tutum büyük olanda yük küçük olacak. C1 kondensatörün tutumu 4 defa büyük olduğundan kondensatör gerginlikler arasında fark demel U2 beraber 4 U1 olacak. U2 beraber 4 U1. Bu da B variantı demeli 30 nömrəli testdə. 31 nömrəli test. Dövrədən deməli belə saatəlin əksi istiqam dövrəni dolansaq, gəlib küb C1 kondensatoruna keçirik, C2 kondensatoruna belə dövrə qapanacaq. İndi və kondensatorun tutumları eyni olduğundan onların üzərində toplanan yük də, yəni lövhələr arasında yığılan yük də, toplanan yük də bərabər olacaq. Əgər biz K açarını qapasaq, onda fikir verir, gəlir, burada toplanır yük, sonra keçir. Ya burada müqamət böyük gördüyündən C2 kondensatorun tərəf getmir, yuxarı, daha müqaməti az olan hissədən keçib gedəcək, onda C2-nin üzərinə yığılmayacaq. Onda bütün yük C1 kondensatorunun döpələr arasında toplanacaq, onda onun yükü 2 dəfə artacaq. Və yaxud da ki, belə deyək, burada C1 və C2 kondensatorları ardıcıl olduğundan, onda ümumi tutum C bölünsün 2 olacaq. Yox, əgər H açarını qapasaq, gəlib buradan C2 kondensatorunu keçməyəcək, K açarını qapananda buradan keçəcək. Onda dövrənin ümumi tutumu 2 dəfə artacaq. Yəni, əvvəl C bölünsün 2 idi, indi C oldu. Tutum 2 dəfə artdısa, onda toplanan yük də 2 dəfə artar. Yəni, 31-də Y variantı. 32 nömrəli testə baxaq. C1 kondensatorun lövhələri arasında dielektrik daxil etdikdə kondensatorun köynəkləri arasındakı gərginliklər üçün hansı ifadə doğrudur? Deməli, əvvəlcə burada D, onda gərginlik deməli C1 və C2 kondensatorlarında lövhələr daxil etdikdə kondensator köynəklərində gərginlik hansı? Deməli, dielektrik daxil etdikdə tutum artacaq, C1 kondensatorun tutumu artacaq. Ardıcıl birləşmədə tutumla gərginlik tərs mütənasib olduğundan U1 azalacaq. U1 azalanda U2 artmalıdır. Deyəcəksiniz, nəyə? Mənbədə gərginlik konstantsa U bərabərdir U1 üstə gəl U2 olmalıdır. Yəni, 32 nömrəli test üçün gərginlik sabit olduğundan mənbədə U bərabərdir U1 üstə gəl U2 olmalıdır. U1 tutum artdığından C1 kondensatorunun U1 azalacaq, onda U2 artmalıdır. Cəm yenə sabit qalsın deyən. U1 azalar, U2 artar. Azalar, artar. Doğru cavab Y variantı 32 nömrəli testdə. Baxaq 33 nömrəli testdə. C1 kondensat lövhələri arasında şüşə təbəqəni çıxardıqda, C1-dən şüşə təbəqəni çıxardıqda, C2 kondensat lövhələri arasında U1 və U2 gərginliyi necə dəyişər? Bayaqki kimi yanaşırıq yenə. İndi lövhələr arasında şüşə təbəqə epsilon dielektrik nüfuzuna malikdir. Onda C1 kondensatorun tutumunu azaltmış oluruq. Tutumunu azaldırsaq, gərginlik artacaq, onda C2-də azalar, indi artar, azalar
olacak. Artar, azalar, yine o süçte de doğru cevap Y variantı. 34 nömrəli testə baxaq. Elektrik tutumları C1 böyüktür C2 böyüktür C3 olan 3 kondensator sxemdə göstərildiyi kimi birləşdirərək sabit gərginlik mənbəyinə qoşularsa, kondensatorlar gərginliklər hansı münasibət doğru olar? C1 və C2 kondensatorları tutumlar fərqli olsa da bunlar paralel birləşdiyindən paralel birləşmədə qollarda gərginlik eyni olur. Yəni, birinci nəyin nəticəsini aldıq? U1 bərabərdir U2. Davam edək. Bu iki qoldan olan gərginlik düşküsü bu C3 kondensatorunda gərginlik düşküsünə bərabər olur. Yəni, orada U3'dən keçən və yaxud orada olan gərginlik bərabər də U1 üstə gəl U2 cəminə. Onda U3 ən böyük olacaq. U1 bərabər U2 kiçikdir. U3 A variantı. 35 nömrəli testə baxaq. Eyni elektrik tutuna malik 3 kondensator verilib yenə. C1 burada, C2, C3. Sxemdə göstərildiyi kimi sabit gərginlik mənbəyinə qoşulur. Kondensator yükləri müqayisə edir. İndi yükləri müqayisə edir. Yüklər, deməli, C2 və C3 kondensatorları paralel birləşibsə, yüklər fərqlidir. Və tutumla düz mütənasibdir. Tutumla düz mütənasib olduğundan, onda birinci tapırıq ki, Q2 bərabərdir Q3. Amma bunlar ikisi C1 kondensatorunda bərabər. Yəni, C1 kondensatorun löpülərsində yığılan yük, C2 və C3 kondensatorun löpülərsində yüklərin cəminə bərabər olmalıdır. Çünki buradan gələn bu iki qola paylanır. Və bunların da tutumları bərabər olduğundan bərabər paylanır. Onda Q2 bərabər Q3, o da bərabərdir Q1 bölünsün 2. Bu variantı biz 35 nömrəli testdə hansında görürük? C variantında. 36 nömrəli testdə baxaq. Eyni elektrik tutumuna malik 3 kondensator sxemdə göstərilmiş sabit gərginlik mənbəyinə qoşulmuşdur. Kondensator yüklərini müqayisə edin. Deməli, C2 və C3 kondensator ardıcıl birləşdirilən bunlardan yüklər bərabər olacaq. Amma biz qeyd eləmişdik ki, paralel qolda yük tutumla düz mütənasibdir. Deməli, yuxarı qol tutum C1 və onu da biz C adlandırsa, çünki tutumlar bərabərdir. Aşağı qolda iki kondensator, yəni C2 və C3 kondensator ardıcıl birləşdirilən onların ümumi tutumu bərabərdir olacaq C bölünsün 2. Nedir? Bunlar məni aşağıda C2 ilə C3-ü bir dənə kondensatorla əvəz elədim. Onun tutumu C bölünsün. Ardıcıl birləşmədə gərginlik mənbəyini göstərmədim. Yəni, şəkildə görürsünüz siz o mənbəyi. Deməli, buradan gələn yük iki qola ayrılır tutumla düz mütənasib olaraq. Onda yuxarı qolda tutum iki dəfə böyük olduğundan yük də iki dəfə böyük olacaq. Deməli, indi yaza bilərik bir C2 ilə C3 ardıcıl olduğundan Q2 bərabərdir Q3, bu da bərabərdir Q1 bölünsün 2. 36 nömrəli testdə də doğru cavab görürük biz B variantında. 37 nömrəli test tapşırığı da belə olur izahatı. Yox, 37-nin izahını verməyəm. Çünki burada tutumlar
fərqlidir. Əvvəlki testlərdə tutumlar eyni idi, burada fərqlidir. İndi C1 və C2. C1 ilə C3 aşağı qoldadır, deməli aşağı qoldu. C1 ilə C3 yenə burada ardıcıl olduğundan burada indi gərginliklər fərqlidir. Deməli C2 yuxarı qoldu, bu ikisi aşağı qol. Birinci bilməliyik ki, bu qollarda gərginliklər, yəni yuxarı qoldayı gərginliklə aşağı qoldu gərginlik bərabərdir. Yəni bu qoldan axan gərginliklə bu qoldan axan gərginlik bərabərdir. Çünki bu qollar paraleldir. Digər tərəfdən ardıcıl birləşmədə gərginlik tutumla tərs mütənasibdir. C1 kondensat tutumu C3-dən C1 kondensat tutumu C3-dən böyük olduğundan U3 böyükdür U1. U3 böyükdür U1-dən. Digər tərəfdən U2 də bunlardan böyük olacaq. Niyəsini indi deyəcəm. Bu da olacaq deməli C variantı. Ona görə belə oldu ki, yenə deyirəm, əgər bu qoldan axan gərginlik 10 voltdursa, bu qoldan axan da 10 voltdur. Amma C3-ün tutumu kiçik olduğundan bura məsələn deyək 6 voltdursa, C1-də löpələrsən gərginlik 4 volt olur. Yorumlarınızda bildirin, əmin olmaq istəyirəm ki, qarışıqlıq olmadı ki, yəni bu testlərin izahını başa düşürsünüzmü? O çətin məlumdur ki, növbəti test tapşırığına baxaq. 38 nömrəli testə baxaq. 3 kondensator sxemdə göstərildiyi kimi birləşdirilərək sabit gərginlik mənbəyinə qoşulmuşdur. Kondensator yükləri hansı münasibət doğrudur? C2 və C3 kondensatorları ardıcıl olduğundan Q2 bərabərdir Q3 olacaq. Ardıcıl bir yüklər eynidir. Amma paralel bir yük tutumla düz mütənasib olaraq bölünür. İndi aşağı qolda tutum burada 2C və C-dir mi? Bunların ümumi tutumu aşağı qolda toplayaq 3C-dən. İndi bunlar toplansaydı 3C olardı. Belə deyək də, heç onu araşdırmaya ehtiyac yoxdur. Əgər C2 və C3 ən böyük nə zamanında toplansaydı. Amma bu ardıcıl birləşmə olduğundan toplanmır. Onda 3C-dən kiçikdir. Nəticə yuxarı qolda tutum böyük olduğundan yük də böyük olacaq. Q2 bərabər Q3 kiçikdir Q1-dən. Bu cavabı hansı variantda görürük biz? C variantında. 39 nömrəli testə baxaq. 3 kondensator sxemdə göstərilən birləşdirilən sabit gərginlik mənbəyinə qoşulmuşdur. Kondensatorun yükləri arasında hansı münasibət doğrudur? Deməli C1 və C2 kondensator paralel birləşib. Yük tutumla düz mütənasib bölünəcək. Onda Q1 böyükdür Q2-dən. Q1 böyükdür Q2-dən. Niyəsini bir dediyim, çünki C1 kondensator tutumu böyükdür, yük də tutumla düz mütənasibdir. Və bu iki qoldan gələn yük bu C3 kondensatorun löpələri arasına yığılacaq. Ona görə də C3 kondensatorun tutumu kiçik görünsə də orada yığılan yük ən böyük olacaq. Yəni Q3 ən böyük oldu. İndi görək hansı variant var düz tapdıqsa 39-da. Q3 ən böyük, Q1, Q2, Y variantı. Bəli.
40 nömrəli testə baxaq. Kondensatın gərginlikləri arasında hansı münasibət doğrudur? C1 və C2 kondensatorları ardıcıl birləşdirilib, bayaq da belə bir testlə qarşılaşdıq. Yük belə dolana bilir, cəryan şiddəti də heç budaqlanmadan dövrə. Amma belə görüntü ilk baxışda paralel kimi görünür, deyil. Ardıcıl birləşmədir. Onda gərginlik tutumla tərs mütənasibdir. Onda U 1 bərabərdir 4 U 2 olacaq. Niyə? C2 kondensant tutumu 4 dəfə böyüksə, onun lövrəsi gərginlik 4 dəfə kiçik olacaq. U 1 bərabər 4 U 2 40 nömrəli testin cavabı deməli oldu A variantı. 41 buna uyğundur. 42 nömrəli testə baxaq. Sual. Birinci kondensat lövrəsində gərginlik U olarsa, M və N nöqtəsində gərginlik nəyə bərabərdir? Birinci kondensatın tutumu C-dir. C-yə uyğun əgər gərginlik U-dursa, elə verilib, onda ardıcıl birləşmədə gərginlik tutumla tərs mütənasib olduğundan 4C tutumlu kondensat lövrələri arasında gərginlik U bölünsün 4 olacaq. MN nöqtələri arasında gərginlik isə bunların cəminə bərabərdir. Yəni U ümumi bərabər U üstə gəl 4-də 1 U, o da 4-də 5 U olacaq. Doğru cavab 4-də 5 U D variantı. 43 nömrəli testdə buna uyğundur. 44 nömrəli testə baxaq. K açarını kapadıqda ümumi C1 kapadıqda tutumu C1 olan kondensat yükü necə dəyişər? Deməli, dövrə, bu da K açarı kapanmadıqda yük gəlib C1 və C2 kondensatoruna toplanacaq. Və bunların da tutumları bərabər olduğundan toplanan yük də bərabər olacaq. Amma biz indi K açarını kapasaq, onda əvvəl ardıcıl birləşmədə tutum C bölünsün 2 idi. İndi isə tutum olur C. Çünki yalnız bir kondensator C1, yəni C tutumlu bu kondensator qoşulmuş olur. Buradan keçməyəcək açar kapananda. Tutum 2 dəfə artıbsa yığılan yük də 2 dəfə artmalıdır. Ona görə 44 nömrəli testdə doğru cavab C variantı. 45 nömrəli testə baxaq. C1 kondensant lövrələri arasındakı məsafəni azaltdıqda kondensant köynəkləri gərginlik necə dəyişər? Deməli, tutum düzlüyünə C bərabərdir. Müstəvi elektrik tutumu C bərabər epsilon. Epsilon 0 S bölünsün D. Görür ki, C D-nə tərs mütənasibdir. Onda C1 kondensant lövrəsinin məsafəni azaltsaq, C1 kondensat tutumu artacaq. Amma gərginlik də tutumla tərs mütənasib olduğundan tutum artanda U azalacaq. Deməli, bu şərt daxilində U1 azalar, amma ardıcıl birləşmədə U konstant olduğuna U2 artar. U1 azalar, U2 artar. Yəni, 45-də doğru cavab olacaq A variantı. 46 da buna uyğundur. 47 nömrəli testə baxaq. C1 kondensatoru yükü C2 demək, C1 kondensatoru yüklü. C2 kondensatoru yüklənməmişdir. K açarı kapandıqda A və B nöqtəsi gərginlik necə dəyişər? Gərginlik tutumla dedi ki, tərs mütənasibdir. Əvvəlcə, yalnız deməli C1 kondensator qoşulub. Onda
Burada tutum deməli C'dir. K açarını kapadıqda isə burada paralel birləşmə alınır. Onda ümumi tutum C, 2C toplanacak, 3C olacak. Əvvəl deməli U bir bölünsün C ilə mütənasib idi. İndi isə bir bölünsün 3C. Deməli tutum 3 dəfə artdığından gərginlik də 3 dəfə azalmalıdır. 3 dəfə azalar, deməli 47-də doğru cevap B variantı. 48 nömrəli testə baxaq. Elektrik tutumları C1 bərabər C və C2 bərabər 3C olan kondensatorun sabit gərginlik mənbəyinə qoşulmuşdur. Bu kondensatorun yükləri, gərginlikləri və enerjiləri üçün hansı ifadələr doğrudur? Bu test tapşırığının izahını vermək üçün düstləri müraciət edək. Birinci üçün düstlə ehtiyac yoxdur. C1 və C2 kondensatorun ardıcıl birləşdiyindən ki, ardıcıl birləşib, onda Q1 bərabər Q2 olur. Yəni, 2 doğrudur. Sonra U bərabərdir Q bölünsün C. Ardıcıl birləşmədə gərginlik yük konstantı C ilə tərs mütənasibdir. Onda C1 kondensant tutumu kiçik olduğundan onun löpələrsə gərginlik böyük olacaq. Yəni U1 böyükdür U2 olacaq. Yəni 3-dür doğrudur. Və ardıcıl birləşmədə Q konstant olduğundan W bərabərdir Q kvadrat bölünsün 2C düstə müraciət etmək lazımdır. Q konstant C ilə tərs mütənasibdir. Burada da görürük ki W1 böyükdür W2. Bu da görürük biz hansı variantda 5-də. Deməli 48-də 2, 3 və 5 doğru variantlardır. 49 nömrəli testə baxaq. İkinci kondensatorun löpələri arasında gərginlik 12 volt. Birinci kondensatorun elektrik tutumu nəyə bərabərdir? Biz bayaqki testlərdə də qeyd elədik ki, tutumların nisbəti C1 bölünsün C2, U2 bölünsün U1. Yəni tutumla gərginlik tərs mütənasibdir. Birinci gün elektrik tutumu nəyə bərabərdir soruşu bizdən. C1 bölünsün C2 9 mikrofaraddır. U2 12 volt. U1 nə qədərdir bəs? Mənbədə cəm 18 olduğundan burada 12 isə bu tərəfdə olacaq 6. Yəni C1-in löpələrsən potensial apər, yəni gərginlik olacaq 6. Buradan da tənasibdən C1 bərabərdir 9 vurulsun 12 bölünsün 6, o da 18 mikrofarad olacaq. Deməli 49 nömrəli testin cavabı oldu 18. Sonra 50 nömrəli test bunlarla eynidir. 51 nömrəli testə baxaq. Sabit gərginlik mənbəyinə qoşulmuş kondensatorun birincisinin köynəkləri arasında dielektrik daxil etdikdə deməli C1 kondensatorun löpələri arasına dielektrik daxil etdikdə onun tutumu artar. Tutumu artar, elə cavab var mı? Elektrik tutumu, birinci kondensatorun elektrik tutumu artar. Deməli, 1-ə düz gəlir tutumu D. Sonra, tutumu artanda bunun köynəkləri sıradakı gərginlik azalacaq.
onda U konstant olduğundan mənbədir. Burada azalırsa ikinci kondensat lövhələri arasında gərginlik artar. Deməli V2 voltmetrin göstərisi artar. Yəni B-dir düz gəlir. Burada onu dediyim ki, voltmetr hansı elektrik cihazının üzerine düşen gerginlik düşküsünü tapmak lazımsa ona paralel koşulur. Demek V2 voltmetre C2 kondensatoruna, V1 de C1'e paraleldir. V voltmetre ise her ikisine paralel koşulundan, demek her ikisi üzerine düşen ümumi potensiyallar farkını, yani gerginliği ölçür bu V voltmetre. Demek bir de tapdıq ki, artır hansılar, C1 kondensatın tutumu artır, V2 voltmetrinin göstərisi artar. Bəs hansılar azalar, 2-də azalar soruşur. V1 voltmetrinin göstərisi azalar, çünki tutum artdığı üçün. 2-yə A, demek A, B, C-də nə olur? V voltmetrin göstər. V voltmetrin göstərisi dəyişməz. Çünki biri artar, biri azalır, cəm yenə sabit qalacaq. Onda görə də V voltmetrin göstərisi dəyişməz. 3-ə C sabit qalar. Burada demek A, B, D, C bir qaldı. İkinci kondensatorun elektrik tutumu o da dəyişməz. Onu çünkü direktif daxil eləmədik, çıxartmadık. Onun üzerinde hiçbir iş görülmədi ki, onun tutumu değişmez. Demek ki, 1'e B, D, 2'ye A, 3'e C, Y. Demek, 52 nömrəli test bunun tersi olacak. 53'e bakacağım ben. Çünkü orada köneklerse direktif çıxardılır. Yeterli kadar yukarıdaki testlerde izahat vermişim bence. 53. Elektrik tutumları beraber olan 3 kondensator dövrede gördüğünüz kimi koşulub. Uyğunluqlar müəyyən edilir. İkinci kondensat köynəkləri arasındaki gerginlik U2 beraberdir U olarsa. Burada gerginlik U olarsa C2 ve C3 kondensatorları paralel olduğuna burada gerginlikler eyni olur. Deməli, U3 də U olacaq. Deməli, 1, 2, 3. Deməli, C3 kondensatorunun löpələrsin gərginlik də U olacaq. Birinci kondensatorun üçüncü kondensatorun köynəklərsin gərginlik. Deməli, 2-yə A düz gələcək. 2'ye A yazaq. Sonra birinci kondensatör köynəkləri gərginlik isə burada U, burada da U'dsa C1 kondensatör lövrəsi gərginlik onların cəminə bərabərdir. Yəni 2 U olacaq. Onda 1'e B sonra mənbənin kütlələrində gərginlik isə deməli gərginlik 3 U deməli burada oldu 2 U bu ikisində də U U bir dənə U olacaq hesab edəsək 3 U olacaq üçüncü kondensator 3 U deməli mənbə gücü 3 C. Bunlar bu kondensatorların cəmi birden kondensatoru əvəz eləsək, bunlar deməli ardıcıl birləşmiş olacaq bu kondensatoru. Mən onu belə əvəz edə bilərəm. Bu C1 o ikisində birden kondensatoru C ümumi kimi yazsaq burada deməli 2 U'du, burada da U olduğundan toplam 3 olacak. Ona göre 3'e C variantı düz gelecek. Hələlik izlediğinizə görə teşekkür ederim.
İnşallah növbəti fəsillərdə görüşərik. Fikirlərinizi bildirməyi və bəyənməyi unutmayın. Abunə sayı artırmada köməklik göstərməyinizi xahiş edirəm. Çünki həvəslənmək üçün başqa bir yönü yoxdur. Nə qədər abunə, nə qədər izlənmə çox olarsa, o qədər həvəslənməlim də test tapşırığı izahını təqdim edir. Hər hansı bir test tapşırığını yaxşı başa düşmədinizsə, onu yorumlarınızda bildirin ki, mən ola bilər orada əlavə izahını verə bilərəm və ya artıq WhatsApp nömrəsinə müraciət edərsiniz. Orada əlavə izahını verərəm. Özünüzə yaxşı baxın, önəmli olan sizsiz. Binokul izləməkdə davam edin. Təşəkkür edirəm.